Pezeşkiyan bildirib ki, Musevi və Kərrubinin həbs məsələsinin aradan qaldırılması cəmiyyətin müəyyən bir hissəsinin əsas tələblərindən biridir və bu problem öz həllini tapmalıdır. Pezeşkiyan deyib ki, indiki prosesin davam etdirilməsi cəmiyyətimizdə nəinki birlik yaratmayacaq, hətta ölkənin mənafeyinə ziddir. Hesab edirəm ki, ölkədə birliyə nail olmaq üçün bu düyünü açmalı, problemin həllinə çalışmalıyıq. Bəzən ölkənin milli mənafeyi xətrinə çətinlikləri aradan qaldırmaq üçün bəzi məsələlərdə bir-birimizə güzəştə getməliyik. Düşünürəm ki, dünyanın indiki həssas şəraitində əgər cəmiyyətimizdə ixtilaf, nifaq və qarşıdurma artsa, bununla biz sadəcə olaraq özümüzə ziyan vurmuş olacağıq, deyə millət vəkili vurğulayıb. Xatırladaq ki, ev dustaqlığına etiraz olaraq aclıq eyləmi keçirən 80 yaşlı Mehdi Kərrubinin səhhətində problem yaranıb. Bundan sonra hakimiyyət onun tələblərinin bir hissəsini qəbul edib və ettelat əməkdaşlarının onun evini tərk edəcəyinə və açıq məhkəmə iclasının qurulacağını vəd edib.